Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Hamınızın gördüğünüz kimi bura qəbir sandıqdır. Ve görürsünüz, heç kəs yoxdur. Təbii ki bu qəbir sandığı mən tanıyıram. Benim tanıdıqlarım, öz qohum, əqrabalarımdan bir çoxu, bəlkə də bura 3000-dən çox insanın dəfn olunduğu yerdir. Bir müsəlman kimi mən də öz qohumlarımı və müsəlman dünyasını dəyişmiş dostlarımı buraya ziyaret etməyə gəldim. Ölümü xatırlamaq üçün buradayım. Onlara xeyir dua etmək üçün buradayım. Lakin insana ən çox təsir eləyən bilirsiniz nədir? İnsana ən çox təsir eləyən odur ki, 3000-dən çox burada qəbir var. Heç birinin yanında qohum əqrabasını tapmazsan. Hamısı yalnız başlarına, tək başlarınadır. Muhammed sallallahu aleyhi ve sellem buyurur. Sizden biriniz qəbirə qoyulduğu zaman onunla üç şey gələr. Qohum əqrabası, malından, mülkündən nəsə, bir də əməlləri. İkisi geri qaydar, biri qəbirdə onunla baş başa qalar. Əməllər. Bu insanlar vaxt var idi ki, namaz qıl deyəndə deyirlərdi ki, vaxtım yoxdur, uşağımı evləndirməliyəm, ev tikməliyəm, maşın almalıyam. Dindən danışanda vaxtı olmadıqlarını deyir. Baxın, onların Allaha ibadət etmələri üçün üzür gətirdikləri heç bir şey bugün onlara fayda vermir. Tikdiyi evlərdə başqaları yaşayır, aldıqları maşınları başqaları sünür. Bəlkə də bir çoxlarının arvadları başqalarına ərə gedir. Bəlkə də. Hər kəs əməli ilə təkbətəkdir. Heç bir şey sizi Allahdan yayındırmasın. Heç bir şey sizi ibadətdən təxirə salmasın. Vallahi hamımızın dönüşümüz buradır. Və bura gəldikdən sonra peşman olacağımız heç bir şeyi ora getməmizdən öncə etməməmiz lazımdır. Biz orada peşman eləyən heç bir şey həyatda etməməmiz lazımdır. Bu dünyada insan olaraq yaşayıb, dürüst olaraq yaşayıb, imanlı olaraq yaşayıb, Allahın əmrlərini yerinə yetirərək yaşayıb və kişi kimi, mömin kimi ölməyə çalışmalıyıq. Allah Azze ve Celle bizlərə bu dünyada da, ahirətdə də rəhmət eləsin. Allah Azze ve Celle kömək olsun. Və Allah Azze ve Celle iman üzrə dünyasını dəyişənlərə Allah rəhmət eləsin. Əssəlamu aleykum və rəhmətullahi və bərəkət.